Ekranda gördüyünüz bu görüntülər bütün dünyada müəmmaya səbəb olub. Çimərlikdə yüzlərlə canlı məhv olub, onlarla insan zəhərlənib. Şahidlər deyirlər ki, dənizdən yuyucu, təmizləyici vasitələrin ətri gəlirmiş. Hardan, niyə, hələ bilinmir, araşdırma aparılır. Amma necə ziyanlar dəyib bilmək istəyirsinizsə, diqqətiniz bizdə olsun. Sponsor Saf Hospital. Çimərlikdəki müəmmalı köpükdən yüzlərlə insan zəhərlənib. Cənubi Avstraliya ştatının çimərliklərində peyda olan müəmmalı köpük müxtəlif dəniz canlılarını öldürüb və insanlara zərər verib. Whitebink və Parsons çimərlikləri seliyə bənzər qatı sarı-yaşıl köpüklə örtülüb. Yerli sakinlər orada kir və göy qurşağının rənglərinə çalan qabarcıqlar müşahidə ediblər. Müəmmalı köpük dəniz atı, balıq və 8 ayaqlıların qalıqlarını sahilə çıxarıb. Çirklənmiş çimərliklərdə sörfinqlə məşğul olan 100-dən çox insan qəribə simptomlardan şikayətlənib. Bulanıq görmə, gözlərin qaşınması, öskürək və ağır nəfəs alma. Bu, xlor tərkibli təmizləyici vasitələrinin qoxusunu nəfəsimizə çəkməyə bənzəyirdi deyə zərər çəkənlərdən biri bildirib. Çimərliklər müvəqqəti olaraq ictimaiyyət üçün bağlanıb.